Bir hafta bundan önce olan verilişimizde Manaf Ağayev dedi ki, Manaf Ağayev bir məktəbi var. Revan Qarayev. Hansı rayondadır Manaf Ağayev məktəbi? Necə məktəbdir o? Nə orta məktəbdir, ixtisas məktəbdir, texnik omlamın? Nə məktəbidir ki? Toy məktəbi. Toy məktəbi deyilən şey yoxdur axı mənim əziz qardaşım. Gör məktəbi nə günə qoyublar ki? Gör, ona görə konservatoriyanın iki cavanları tanımır. Belləri ora ara konserva buraxırlar orada. Məktəb sözünü necə ucuzlaşdırıblar ki, filankəs filankəs o məktəbi var. Filan Üzeyir Hacıbəyov, Bülbül, Asəf Zeynallı, musiqi məktəbi bulardı.